Satışlarımızı Türkiye'de açıyor. Yani sentyabr ayında inşallah. Yani bəli, sentyabr ayındadır. Dəqiq satışlar açılacaq. Və bu vəziyyətdə, yəni o hamı deyəndə ki, biz ora gedəcəyik, bura gedəcəyik, eləyəcəyik. Və o əsas deyil. Mənim üçün şəbəkə marketinə həmişə deyirəm ki, 48 yaşım var, onun 24 yaşını, 50%-ni. Mən şəbəkə marketindəyəm. Onu demək istəyirəm, həyatımın yarısını. Onu qeyd eləmək istəyirəm ki, Amerika Birləşmiş Ştatlarında... Bu, bilirsiniz necə bir şeydir? Bu, ağla sığılmaz bir şeydir. Bu, şirkətin gücünü əks etdirən bir şeydir. Yəni ki, özü də ki, bu vəziyyətdə, bu şəraitdə Amerika Birləşmiş Ştatlarında ambar olmaq şərti ilə. Yəni, öz ambarları orada olacaq. Yəni, tam şəkildə orada fəaliyyət göstərən şirkət ən azından bu cəhdi eləyir. Siz başa düşürsünüz, bu nə qədər sərmayədir, nə qədər imkanlardır, nə qədər, misal üçün, keçmiş Sovet ölkəsindən gedən insanlarımız bizim qonşularımız yaşayır, elə o vaxta gedənlərdilər, tutalar, əlaqə saxlayıb, onlar üçün əlavə imkanlardır. Yəni, fabrikı tanıtdırmağa və ya fikir vermişsinizsə, məhsullarımızda da artıq ingilis dilində yazılar daha çox alır, yazılır ingilis dilində. Çünki biz artıq Avropada fürsətdən istifadə edib təşəkkürümüzü bildirək Andrey Fazirahmanova maskalara görə Avropadan. Çünki onlar bilirsiniz ki, Avropada da necə inkişaf eləyir bizim şirkət, özünüz bilirsiniz, ən qabaqcıl ölkələrdə İtaliya, İspaniya, Portugaliya, Fransanın özü. Yəni, o deməkdir ki, bizim məhsulumuza doğrudan da çox böyük bir tələbat var. Ona görə, indi də Amerika Birləşmiş Ştatlarıdır. Valla, mənim yadıma gəlmir ki, hər hansı şirkət, hətta Avropa şirkəti, yəni bu cür şəraitdə, yəni bu vəziyyətdə, dünyada olduğu halda, bütün dünya iqtisadiyyəti, böhran yaşadığı halda Amerika Birləşmiş Ştatlarında o cəhd edir. Bu da böyük bir nəticədir. Bununla da sizin hər birinizi təbrik edirəm. Buna gedirəm, sağ olun, nuş olsun, inşallah bizə də sabah, bugün saat 3-də də.